Şəmkirdə yol polisi reid keçirib. Təhlükəsizlik kəmərindən istifadə, konstruktiv dəyişiklik və digər qayda pozuntularından aşarılması ilə yadda qalan reid zamanı bir neçə sakinin sürüşcülük hüququ olmadan avtomobil idarə etməsi aşkarlanıb. Görülən qanuna muvafiq tədbirlərlə həmin sürücülərin hərəkəti dayandırılıb. Avtomobilləri qanunla müəyyən edilmiş qaydada müvəqqəti duracağa yerləşdirilib. Sürüşcülük hüququm olmadan sürmüşəm, səhv eləmişəm. Yaxın ki bir də belə səbəb eləmirəm. Razısınızmı siz də təəkkül olub? Albatta razıyam. Niyə də şey razı olmuyorum mən. Bax, pul yoxdur maşın sürməyə. Bundan başqa aparılan araşdırmalarla dayanma-durma qaydalarını çobud sürətlə pozaraq, avtobus dayanacaqlarında eləcədir. Piyada səklərində dayanan və ya duran avtomobil sahibləri də inzibati məsuliyyətə cəlb olunub. Davam etdirilən tədbirlərlə mühərriklərindən nasazlıq olun. Ətraf mühitə həddindən artıq zərərli qaz ixracı edən avtomobil sahibləri də məsuliyyətdən yaxa qurtara bilməyiblər. Şəhər daxili sərhədsanlaşma ilə məşğul olan avtobuslarda aparılan yoxlamalar zamanı isə karantin qaydalarının təmin edilməsi, tibbi maskadan istifadə edilməsi barədə vətəndaşlarla profilaktik söhbətlər aparılıb. Ay ərzində keçirilən reydlər zamanı ümumilikdə 200-ə yaxın inzibati protokol tərtib edilib.